komandanızın azarkeşlərinin sizin istifanızı tələb etməyinə münasibətiniz necədir? Bu sizi ruhdan salmır ki? Onlar öz fikirlərini ifadə etmək üçün sərbəstdirlər. Mən bu barədə heç nə bilmərəm. Someone thinks that I am the biggest problem. I don't have any problem. I said I take my responsibilities and if I want to make a change, they are free to do it. Əgər kimsə yəni, düşünür ki, ən böyük problem məndədir, onlar yəni, sərbəst öz fikirlərini ifadə etməyə, mən yenə də bunu deyirəm ki, bütün məsuliyyəti mən üzərimə götürürəm. Okay.